Pərvizlə niyə bir də Rəşad Dağlı ilə istəməmsən efiri, düzünü deyə? Bu əslində efir söhbəti deyil, bunu yəqin Nizat yansıdıb sizə. Nə məsələdir? Yox, bu efirə adiyyə, bu şəxsi məsələdir. Yəni şəxsi? Şəxsi məsələdir. Neçə illərdir? Amma Rəşadla yox, Rəşadla Pərvizlə? Rəşad, Rəşada, yəni Rəşadla o qədər də yaxın olmadığım üçün Rəşadla yox. Amma Pərvizlə? Pərvizlə biz çox yaxın olmuşuq. Yəni, İndi biraz aramızda soyuqluq var. Yox, mənim aramda soyuqluq falan yox idi. Heç, yəni bir gün var ki, o günə qədər mən o günü məsəl üçün gözləyirdim ki, adamdır da, məsəl üçün. Yəqin başı qarışıbdır müəyyən şey. Müəyyən bir yer var orada ki, diqqətsizlik eləyib. O diqqətsizliyə görə indi gəlmədi, mən dediyim. Yox, o diqqətsizliyə görə mən Nizata dedim, Pərvizinə dedim, gəlsin, problem deyil yəni. Gəlin verir. Amma mən ona qarşı soyuqam, mən birbaşa adamam. Yəni o günə qədər o adama mən heç nə barədə heç nə deməmişdim. Heç belə heç kimə də demirəm. Əslində bu efir söhbət deyil. Mən Nizat ona görə dedim ki, dedim bilirəm ki, çox yaxınısan. Siz də bilsin ki, münasibətim bu dəqiqə belədir. Mən birbaşa adamam. Yalandan gəlim efirdə üzünə gülüm, bu olmayacaq. Yəni ona rahatçılıq efirdən yansıya bilər. Da siz də açıqladınız. Təzəlikdə olub bu. Bəli, təzəlikdə olub. Bu mənim fikrim. Yəni sənin acınıva o gəlib o diqqətsizlik etdi. Başa düşdüm mən. Təxmini başa düşdüm. O yüzden mən də ona qarşı yəni qara siyahıdadır. Yox, qara siyahı yox. Əvvəlki münasibət, yəni isti münasibət yoxdur. Yoxdur.